Qalan işləri evdə həll edərəm. İş faylını şəxsi e-mail adresimə göndərim. Dayanın, nə edirsiniz? Onlar müşteri məlumatlarıdır. Onlara şəxsi e-poçtunuzu göndərməməlisiniz. Amma artıq yoruldum. Daha ofisdə işləyəcək halım qalmayıb. Evdə məşğul olacağım. Elə bu anda bir pis niyyətli adam küçədə gəzir. Çox yaxşı. Ekran hələ sönməyib. İndi ilk qurbanımı seçim. Fırıldaqçı telefona cavab verən şəxsə özünü tanınmış şirkətin müştəri nümayəndəsi kimi təqdim edir. Daha sonra 5 ildir müştərimiz olduğunuz üçün sizə iPhone mobil telefonunu 2500 AZN əvəzinə cəmi 500 AZN verəcəyik. Oo, çox yaxşı. Təklifi qəbul eləyirəm. fırıldaqçı müştərinin məlumatını tələb edir. Müştəri də bütün məlumatlarını verir. Telefon ən gec 3 gün ərzində sizə göndəriləcək. Möhtəşəm. Bax, hamısı bu qədər. Müşteri məlumatlarını şəxsi e-poçt adresinizi göndərmək düzgün davranış deyildir. Telefonda endirimli məhsul satmaq istəyən insanlardan şübhələnməli, onlarla şəxsi məlumatlarını paylaşmamalısınız.